Bir gün namazda peygamber dedi ya Ali, size gedəcəm namazdan. Şam namazıdır, peygamber oruç, size gedəcəm, mənası iftar. Ali ibn Əbi Talib evindən xəbərdardı. Evdə bir şey yok. Nə desin, desin ya Resulallah, gəlmə. Peygamber oradan namazı qıldı, oradan keçdi Ali ibn Əbi Talibin evinə. O evi ki məccidə verilmişdi. O evi ki çoxları məccidə qapı açandan sonra bir zaman Peygamber bütün qapıları bağladı. Fatimənin qapısından başqa, Əlinin qapısından başqa. Keçdilər evə. Xanım gəldi Peygamberlə qucaqlaşdı. Peygamber onu bağrına bastı. Ondan sonra Peygamber gəldi, oturdu. Əli əleyhissalam da dizin qoydu onun huzurunda oturdu. Amma oturana qədər fəqət bir dənə şey imkan eləyə bildi ki, ya Fatimə atan iftara gəlib. Xanım qəti necə qaranlıq üzündə görünmədi. Əmir əl-Müminin oturub, dizə mübarək vücuduna baxır Peyğəmbərin. Xanım gətirdi süfrə sərdi. Oradan getdi, bir dənə yemək gətirdi, qoydu ortalığa. Qayıtdı, başqa növün gətirdi. Qayıtdı, başqa növün gətirdi. Həzrət Əmir hər dəfə baxır bunun əlinə, qobuları ardan gətirir. Peyğəmbər diqqətlə baxır yeməklərin içində. Birdən gördülər, mübarək gözündən yaş gəldi. Dedi, Xudaya, həm deli edəm sənə. Şükür edirəm sənə, necə ki Zəkəriya daxil olanda, Məryəm mihrabında behişt ruzilərin orada müşahidə edərdi. Şükür edirəm sənə, ölmədim Fatimənin qapısında Məryəm kimi, Məryəm sayabı behişt ruzilərin gördü.